Va aleykum salam və rəhmətullah və bərəkətu. Sual olun Nur. E bir kişi, bir kişinin iki övladı var, iki oğlu var. Və həmin kişi ikinci dəfə evlilik edir. Bu iki oğul atasının ikinci evləndiyi zövcəsinin yanında olarkən zövqcə yani ögey ana belə deyək övladlarının yanında yani öz övladı değil de erinin övladlarının yanında başa açıq gəzə mi? sualın cevabına geldi işte elhamdülillahi vahde və salatu ala men la mən ba'de nəbiyyə ba'd değerli müslümanlar bir kişi Malumdur ki, 4 evlilik edə bilər eyni zamanda. Bir kişinin övladları digər zəvcələrin yanında onların məhrəmi sayılır. Onun qarnından çıxmasa belə məhrəmi sayılır. Çünki bir oğlu Atasının evlendiği, hatta boşansa, hatta atası ölse bile, atasının vakti ikən evli olduğu bir kadınla evlenmesi haramdır. Çünkü Allah subhanahu ta'ala nisa suresi 22. Ayet'e böyle buyurmuştur. Euzu billahi minash-şeytanir-racim. Ve la tankihu ma nakaha abaukum minan-nisa'. atalarınızın evləndiyi qadınlarla əsla evlənməyin. Deməli, atanın evli olduğu bir qadın sənin doğma anan deyil. Amma atan onunla evli olub. O qadın sənə əbədi olaraq haramdır. Ona görə əbədi haramlıq onu məhrəmliyə gətirir. Yəni məhrəmin deyir. Bəli, o qadın ərinin övladlarının yanında ona belə deyilir ərinin övladı çünki bunun öz övladı deyil ərinin övladlarını yanında başı açıq qala bilir vəl ilmu indəllahi təala və axirü dəvanəni elhamdülillahi rəbbil aləmin vəs salamun əleykum və rəhmətullah və bərəkətuh